Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. 4 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Evin də dörd bir tərəfinə keçid mümkündür. Kürsülü və qoşadaşdır, fundamenti, kəməri hamısı qaydasındadır. Qeyd etdiyim kimi Zabrat qəsəbəsindədir. 118 B nömrəli marşrutun yoluna və 105 nömrəli marşruta da çox yaxın məsafədədir. Hündür və quru ərazidir. Ətrafı da yaşayışdır və ətrafında da bir neçə böyük marketlər var. Yolu da qeyd etdiyim kimi asfalt. Sağ tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Həyətə də 2-3 maşın rahatlıqla daxil olur. Evin kombisi də quraşdırılacaq. Bura qonaq otağıdır. Və mətbəxlə birlikdə, mətbəx də açıq mətbəxdir. Və hissəyə uyğun olaraq bağlamaq da mümkündür. Qazı, suyu, işığı daimidir. Bütün kommunal xətləri də var. Və burada geniş dəhliz hissəsi, hamam və sanitar qovşağı və bu evdə belə deyim də, deyilən qiymət daxilində qapılar quraşdırılacaq və kombi aparatı da qoyulacaq. Və yataq otaqları. Və bu da digər otağı. Ev qeyd etdiyim kimi yerləşir Zabratda 118 B nömrəli marşrutun sonuncu dayanacağına və 105 nömrəli marşrutun yoluna da yaxın məsafədədir. Tam yerini desək, belə deyim, Balaxanı ilə Zabratın birləşməsindədir. Akord asfalt zavoduna da yaxın məsafədədir. Sənəd bələdiyyə sənədidir. Qiyməti 85 min manat. Real alıcılar üçün də endirim olunacaqdır. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Tam təmirli həyət evi.